Hər kəsə salam əziz və dəyərli izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Tanınmış ifaçı Rəqsanə İsmailova sosial media hesabında yeni video paylaşım edib. Rəqsanə İsmailovanın paylaşdığı video görüntüdə onun anası da yer alıb. Anası Rəqsanə üçün, ailəsi üçün boş bişirir. Anamın əvəzini heç nə verə bilməz. Həyatda gördüyüm ən güclü insanım anam. Bizə boş bişirir. Anamın əlinin şirinliyindən heç doymadım deyə Rəqsanə İsmailova paylaşımının şərh bölməsinə qeyd edib. Rəqsanə İsmailovanın anasının boş bişirdiyi möhtəşəm anları sizlər üçün təqdim edirəm. Buyurun, izləyin.